Milli Müdafiə Universitetinin tabeliyində fəaliyyət göstərən Cəmşid Naxçıvanski adına hərbi liseyin 54-cü buraxılışı təntənəli mərasimlə yadda qalıb. Tədbirdə Milli Müdafiə Universitetinin rektoru, Müdafiə Nazirliyinin baş idarə rəisləri, hərbi liseyin rəhbərliyi, pedaqoji heyəti, kursantlar, valideynlər, ictimaiyyət və media nümayəndələri iştirak ediblər. Əvvəlcə xalqımızın ümummilli lideri Heydər Əliyevin büstü önünə gül dəstələri qoyulub, Ulu Öndərin muzeyi ziyarət olunub, daha sonra hərbi liseyin ərazisindəki Cəmşid Naxçıvanskinin büstü önünə gül dəstələri düzülüb. Tədbirdə Cəmşid Naxçıvanski adına hərbi liseyin döyüş bayrağı təntənəli surətdə sıra meydanına gətirilib. Müdafiə Nazirliyinin rəhbərliyi adından Əlamətdar gün münasibəti ilə məzunları təbrik edən Milli Müdafiə Universitetinin rektoru general-mayor Gündüz Əbdilov onlara gələcək xidmətlərində uğurlar arzulayıb. Buraxılış mərasiminin planına uyğun olaraq məzunlara hərbi liseyin döyüş nişanı təqdim edilib. Tədrisdə və intizamda fərqlənən kursant tərəfindən rəmzi yaş kötüyünə məzun simvolu vurulub. Böyük fəxrlə, qürurla bu buraxışları keçiririk və həminliklə deyə bilərik ki, Cəmşid Naxçıvanski hərbi liseyin məzunları öz vətənimizin keşiyində qürurla, məğrurcasına milli kadrlar kimi yetişirlər və dururlar. Daha sonra Cəmşid Naxçıvanski adına hərbi liseyin döyüş bayrağı növbəti buraxılışın kursantlarına təhvil verilib. Sonra hərbi orkestri müşayiəti ilə kursantlar lisey marşını ifa edib, şəxsi heyət təntənəli marşla tribunanın önündən keçib. Mən hər zaman oğlumla, vətənimlə fəxr eləyirəm, qürur duyuram. Allah bütün ordumuzu qorusun, içində də bizim balaları. Oğlum liseyin məzunu oldu və general tərəfindən nişanla təltif olundu. Fəxr eləyirəm ki, belə oğlum var və fəxr eləyirəm ki, oğlum bu yoldadır və bu seçimi edib. Bugün mənim üçün çox gözəl bir, fəxr edici bir gündür. Mən oğlumla fəxr edirəm və hər bir valideyn arzusudur oğlunun, evladının uğruna sevinmək. Şükür Allaha, mənə də belə gözəl gün nəsib elədi Allah. Sevincimi nə kəlmələr, nə sözlər, heç bir şey ifadə edə bilmir. Arzu edirəm ki, belə bir sevinci bütün oğul anaları yaşasın. Qeyd edək ki, bugünə qədər Cəmşid Naxçıvanski adına hərbi liseyi 14 mindən çox gənc bitirib, məzunlardan 20 nəfərdən çox zabit, general ali rütbəsinə yüksəlmişdi. Vətən müharibəsində hərbi liseydə xidmət edən 60 nəfər hərbi qulluqçu döyüş əməliyyatlarında iştirak edib. Onlardan bir nəfər zabit şəhidlik zirvəsinə yüksəlib, 3 nəfər hərbi qulluqçu yaralanıb, onlarla döyüşçülərimiz orden və medallarla təltif olunub. İlqanə Vayqif qızı, Əfqan Bayramov, Space xəbər.